Hamınıza salam izleyiciler. Mən Səfər Əliyev İbrahim. YouTube kanalıma hoş gelmişsiniz. Dostlar, bugün sizlere WhatsApp pulisi necə yükləyə bilərik, harada yükləyə bilərik onu göstərdim. İndi isə keçid edək videoya. İlk öncə Chrome'a daxil oluruq. Və axtarış yerinə mala vida yazırıq. Və axtarışı vururuq. Ən başda çıxan ru.malavida.com saytına daxil oluruq. Burada təkcə WhatsApp Plus yox, digər tətbiqlər, digər oyunlar da var. Və sağ üstdən axtarış yerinə də yükləyəcəyimiz proqramı, yəni biz WhatsApp Plus yükləyəcək. WhatsApp Plus'un adını qeyd edirik və axtarışı vururuq. Burada gördüyünüz kimi ən başda, yəni ən son versiya WhatsApp Plus 17.60.1 versiyası tarixi də qeyd olunub. WhatsApp Plus'un üzərinə vururuq yükləmək üçün və burada skaçat yükləmək sözünün, yəni düyməsinin üzərinə bir dəfə vuracaq. Və bu da sizin fayllarınız, yəni mən fayllarım tətbiqinə daxil olacaq. Buradan da siz də yüklə sözünə baxacaqsınız və sizin interfeysinizə, yəni telefonunuza yüklənəcək. Dostlar, videomuz bu qədər idi. Dostlar, mütləq malavida.com saytına daxil olub yox. Açıqlama yerinə də linki qoymuşam və yorumlar yerinə də ən sabitdə, yəni ən başda linki var. Oradan da yükləyə bilərsiniz. Sağ olun, salamat qalın.